Salam dəyərli izləcilər, hər vaxtınız xeyir olsun. Qanun 3 otaqlı mənzil təqdim edəcəm. Ümumi sahəsi 110 kvadratlıq mənzil, kupçalı bir mənzildir, ipotekaya da yarar. Badandardda ən gözəl binada, Vatanda Rezidensdə yerləşir. Yeni tikili binadır, 18 mərtəbəli binanın 15-ci mərtəbəsidir. Koridor hissədə yer qranit mərmərin istepol, girişdə 3 qapılı böyük şkaf yığılıb, burada da pəncərlərinizi qoymaq üçün yer azad tutulub. Əsas giriş qapısı da bu hissədəndir. Yeni təmirlidir, az yaşayış olub, şəxsi yaşayış üçün təmir olunmuş mənzildir. 2 hamam otağı var, hər ikisi koridordadır, ikisi də geniş, rahatdır. Hamam otaqlarında da yer istidpoldu, istili sistemi də kombidir, qaz, su, işıq binada daimi idi. Binanın xüsusiyyətlərindən və mənzilin özəlliyi dənizə olan mənzərəsidir. Burada mənzilimizin birinci yataq otağıdır. Bu yataq otağı və onun yanında qonaq otağı hər ikisi dənizə baxır. Mən onu sizə qonaq otağından göstərəcəm. Mənzil hal-hazırda gördüyünüz kimi əşyalıdır, ancaq əşyası satılır. Əşyasız qiymətini də aşağıdan qeyd eləyəcəm. Yalnız əşyalı satılır, əşyalar götürüləcək. Bu otaqlar da hamısı parketdir. Bütün otaqlarda parketdən istifadə olunub. Koridordur, mətbəxtdir və qonaq otağından başqa. Gələn mən sizə mətbəxi də göstədim. Məzilin ümummilikdə iki balkonu var. Biri mətbəxdədir, biri də qonaq otağında. Burda gördüyünüz mebeldən başqa elektronikada götürüləcək. Mətbəxdən çıxan balkondu, həmin balkonda da kombi sistemidir, qaz sayğacıdır, kolektor sistemi yığılıb. Gəlin qonaq otağı ilə tanış olaq. Mənzilin proyekti yel çəkəndir. Qonaq otağı da geniş, rahatdır, balkona çıxışı var və vitraj pəncərlərlə dənizə mənzərəsi var. Tam bu hissədən Bu qonaq otağından pəncərədən açanda birbaşa maneəsiz dənizə baxa bilirsiz. Bu qonaq otağında quraşdırılan kondisioner qaralacaq, qiymətə daxildir. TV stend yeri qalacaq, televizor də və burdakı əşyaları ev sahibi götürəcək. Bax bu hissədən də balkonu da göstərəm sizə, qonaq otağından olan balkonu. Qarşısında belə bir xırda, səliqəli balkon var. Gəlin sonuncu yataq otağını da göstərəm. Mənzil təcili satıldığına görə dəyərindən aşağı qiymətə təklif olunur. Real müştəri olsa qiymətdə də razılaşmaq olacaq. Bura da sonuncu yataq otağıdır. Buranı da uşaq otağı eləyərsiz. Allah bütün övladları saxlasın. Kimin xoşuna gəlsə 1 saat əvvəl əlaqə saxlasın, kim olsa Allah xeyrin versin. Sağ olun, var olun.